Neftçi İndiyədək Sabah klubuyla 15 çempionat maçında qarşılaşıb. Bu oyunlardan 12-sində qələbə qazanan Flagman bir görüşdə məğlub olub. 2 dəfə isə heç-heçə qeydə alınıb. Rəqib qapısından 28 top keçirən Ağqaralar öz qapısından 8 top buraxıb. Ötən mövsüm paytaxt təmsilçisi ilə Premier Liqa çərçivəsində keçirdiyimiz 4 oyundan 3-ündə qalib gəlmişik. Bank Respublika Arenada 2021-ci il sentyabrın 26-sında 2-1, 2022-ci il fevralın 27-sində 1-0 hesablı qələbə qeydə alınıb. Bu il aprelin 16-sında Baxel Arenada baş tutan görüşdə də 3 xalı minimal hesablı qələbə ilə qazanmış. Yeganə məğlubiyyət 2021-ci il noyabrın 20-sində evdə keçirdiyimiz maça təsadüf edib ki, həmin vaxt komandamız 1-2 hesabı ilə uduzub. Ötən mövsümü 5-ci pillədə başa vuran Sabah kollektivi yay təlim məşq toplanışını Bolqarıstanın Bansko şəhərində keçirdi. Komanda iyulun 17-sindən 31-nə dək davam edən toplanış müddəti ərzində 3 yoldaşlıq oyunu çıxdı. Sabah İsrailin Hapoel Hadera, Kiprin Akritas Florakas və Neas Elamina klublarına müvafiq olaraq 0-1, 2-3 və 1-2 hesabı ilə məğlub olub. Yay transfer dövründə bir neçə futbolçu ilə müqaviləni uzadan komanda Tellur Mütəllimov, Anatoli Nuriyev, David Volkov, Namiq Ələsgərov, John Irazabala, Abdullaya Ba və Emmanuel Apehi də heyətinə cəlb edib. Qeyd edək ki, misli Premier Liqasının 3-cü turu çərçivəsində avqustun 20-sində Bank Respublika Arenada keçiriləcək Sabah Neftçi oyunu saat 20:30-da başlanacaq.